Belə ucuz və sağlam avtomobillər yalnız sənin təqdimatında ola bilər. Rəsmi diller servis Hyundai Azera tam full komplektasiya, panorama lüklə, əlbəttə ki, bizdə olan avtomobillər sağlam və keyfiyyətli, bazar dəyərindən həmişə kimi qat-qat aşağı bir qiymətə. 2011-ci il, dediyimiz kimi tam full, sadə motor, sadə korobka plus rəsmi diller servis. Ümumi şəkildə avtomobili təqdim eləyək. Xodavoy motor, korobka, kuzov əla vəziyyətdə. Arxa park radar, arxa görüntü kamerası. Söhbət Azeradan gedir. Diod stoplardır. Salafan təkərlər, qara salondur, salonu əla bir vəziyyətdə. Panorama lük, açarsız daxil olma ön hissədə gördüyünüz kimi. Sidenkalar memru paket, yaddaşlı idarə olunma. Bax, multiruluna kim var? Sidenkaların isidilməsi, ruçnoy əldə auto hold mod drive-una qədər, böyük monitor, start stopuna qədər var avtomobildə. Bax, gördüyünüz kimi damına qədər şüşə, ön hissəsində də bax belə bir səliqəli bir görünüşü, qaş lupa, faralar, dumanlarına qədər BlackBerry dumanlarındandır. Özünə komfortlu, səliqəli görünüşlü bir avtomobil axtaran varsa, həqiqətən Hyundai Azera çox uğurlu bir seçimdir. Qiymət də möhtəşəmdir. Təbii ki, bizdədirsə əla bir qiymətə, 17.800 manata 2011 rəsmi diller, servis, 2.4 mühərrik, sadə motor, sadə korobka ilə 260 min probekdədir avtomobilimiz. Bax, kimə maraqlı olsa, ünvanımız Köhnə Günəşli, Mirtağı məscidinin yanındadır. Əlaqə nömrəmiz 070 313 13 19-dur. Buyurun, xidmətinizdəyik.